Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanın mayın 17-sində gözlənən hava şəraiti açıqlanıb. Bakı və Abşeron yarımadasında mayın 17-sində hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir dolacağı əsasən yağmursuz keçəcəyi gözlənir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, ara bir güclənən şimal-qərb küləyi səhər şimal-şərq küləyi ilə əvəz olunacaq. Avanın temperaturu gecə 13-15 dərəcə isti, gündüz 20-23 dərəcə isti olacaq. Bakıda gecə 13-15 dərəcə isti, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə üstünlüyündən 764 mm civə üstünə yüksələcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında sabah və səhər saatlarında işıq şək açacağı, ara bir yağış yağacağı, gündüz əksər rayonlarda əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhr saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. Avanın temperaturu gecə 9.14 dərəcə isti, gündüzü isə 23 dərəcəsidir. Dağlarda gecə 1.6 dərəcə isti, gündüz isə 11 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.